İctimai elmlər bölməsinin ümumi yığıncı keçirilib. Tədbirdə bölmə üzvləri, müvafiq elmi müəssisələrin rəhbərləri, elmi katiblər, mühüm nəticələrin iştirakçıları və aidiyyatı üzrə şəxslər iştirak ediblər. Yığıncağa giriş sözü ilə açan Akademiyanın vitse-prezidenti Akademik Sabit Bəyli bölməyə daxil olan elmi müəssisələrin və müvafiq kənar təşkilatların illik hesabatlarının dinləniləcəyini diqqətə çatdırıb. Prezident İlham Əliyevin Azərbaycan Xalq Cümhuriyyətinin 100 illik yubileyinin keçirilməsi və 2018-ci ilin ölkəmizə Azərbaycan Xalq Cümhuriyyəti ilə elan edilməsi haqqında sərəncamlarını xatırladan Akademik bildirib ki, Akademiyada yubiley ilə bağlı bir sıra işlər görülüb. İctimai elmlər bölməsinin elmi müəssisələrində müxtəlif tədbirlər həyata keçirilib. Sonra çıxış edən bölmənin akademik katibi Akademik Nərgiz Axundova bildirib ki, elmi müəssisələrdə hesabatlar rəyasət heyətinin Akademiyanın elmi müəssisələrində 2018-ci ildə aparılmış elmi tədqiqat işlərinin yekunlarına dair hesabatlar haqqında müvafiq qərarına uyğun olaraq hazırlanıb. Alim bölmə institutlarında keçirilən respublika və beynəlxalq səviyyəli tədbirlərdən beynəlxalq əməkdaşlıq istiqamətində atılan əhəmiyyətli addımlardan Azərbaycan Xalq Cümhuriyyətinin 100 illik yubileyi münasibəti ilə görülən işlərdən danışıb. Bölmə üzrə 35 məqalənin impact faktorlu jurnallarda dərc edildiyini deyən alim, cari ildə İctimai Elmlər bölməsinin alimlərin əsərlərinə 1370 istinadın olduğunu bildirib. Hesabat ilində bölmənin yeni impact faktorlu jurnallarının təsis edildiyini diqqətə çatdırıb. Tədbirdə tarix, arxeologiya və etnografiya, şərqşünaslıq, fəlsəfə, iqtisadiyyat, hüquq və insan haqları, elm tarixi, qafqazşünaslıq institutları və Milli Azərbaycan Tarixi Muzeyinin hesabatları təqdim edilib. Daha sonra bölmə üzvlərinin və kənar təşkilatların mühüm nəticələri diqqətə çatdırıb. Məruzələr dinləndikdən sonra müzakirələr aparılıb. Bölmə hesabatlarının rəis heyətinə təqdim olunması qərarı alınıb. Nigar Abbasova, Hüseyin Bayramov, Vaqif Babzadə, Elm TV.